او پراکندت جمالت üst dört türlü değil. Bir kelime dedi Hüseyin, kim olsa kulya mehman ele bu hale kalma. Bah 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 bah. Bir günə qalmışam, gəlib düm həbibə bizə verən sədəqə. Hay avala. Əcəb dəyül, oxudun neyzə üstə ayəyə kəh. Hamı bilirdi sən Ummul kitabidir Qardaş Fərhad bunun iki, iki dənəsi daha roza budur Humayetiz pəri Qolleyi şərafətidir Vəli əsir kəməndir Quran bütün qardaş rəsmidir ay həmişə gündalısıcaq olana Kərbəlada vəli günün ay dalısıcaq olana Hal ver qoy oxuyum Baxsan üzümə məndə el oxuyacağım da. Ma halli eyləş. Görək nə olacaq. Homayeti spare Qolleyi şərafətdir Vəli əsir kəmən Qorabidin qardaş Niyət elə Cüno gün ola Beyn ola hərəm eyni də Vəzir dərbarindən icazanaq Kedə qatı bu kəliyə biz yarət eləyək Hüseyn dəyəndə anlı vardaş Yetdi göydə üstünə var Sən niyə ürəyim yanır bu dərdə çox yanır Abdaşa çatandı səni Sen her yanıma taş değirdi ama sen o yan.
Yatın balalar var, kurban.